Kürdəmir istiqamətdə gələn maşınlar məcburdur ki, 12 kilometr Qarasu kəndinə geçsin və 12 kilometr oradan geri qayıtsın. Bu da vətəndaşlar üçün həm maddi cəhətdən ziyandır, həm vaxt itkisinə səbəb olur. Bu keçid nəzərdə tutub heyvanlar üçün. Buradan hətta heyvanlar belə keçə bilmir. İndi cəmaat buradan gedib, o keçib gedib gələ bilmirlər. Asfaltın üstündən keçdikdə bədbəxt hadisələr baş verir. Qazaq istiqamətindən gələn nəqliyyat vasitələri Hacı Qablun Padar qəsəbəsinə daxil olmaqda çətinliklərlə üzləşirlər. Bakı istiqamətindən gələn avtomobillərin isə qəsəbəyə girişində problem yaşanmır. Lakin paytaxt istiqamətində hərəkət edən avtomobillər Padara dönmək üçün 24 kilometr artıq məsafə qət etməli olur. Gəlin görək, oradan heyvan keçə bilirmi? O da keçmir. Uşaq var, böyük var, aksaqqal var, şikəs var, keçə bilmir, gələ bilmir. Amma piyadalar və sürücülər özlərinə çıxış yolu tapıblar. Onlar yeraltı heyvan keçidindən istifadə edirlər. Lakin yerli sakinlər keçidin hazırki durumunun da normal olmadığını bildirirlər. Maşınların çox enamarkadır, altları alçaqdır. Mal keçidindən keçirik, bu da mümkünsüzdür buradan keçmək. Hələ juqli belə mümkünsüzdür keçmək. Qaldı ki, elə belə bir böyük maşın gəlsin. Oy, heç cürə keçə bilmir. Sakinlər deyirlər ki, təcili yardım və yanğın söndürən avtomobillərinin də qəsəbəyə girişi çətindir. Ev yanır, buradan pajarına girməyə xod yox. Pajarına gedib qayıtmalı Qarasu kəndindən. Skor gəlir, Avropa stilini ölçür. Hamza Avropa stilində olan maşınlardır. Avropa stilində olan maşınların birini göstərin ki, skor pomoşun bir körpünün altından keçə bilər. Skor gedib Qarasudan qayıdınca insan dünyasını dəyişir. Padar qəsəbəsinin icra nümayəndəsi Mətləb Səfərov isə bildirir ki, mövcud məsələ ilə bağlı aidiyyatı qurumlara dəfələrlə müraciət edilib. Bu yol çəkiləndə Padar qəsəbəsinə giriş-çıxış üçün layihədə göstərilmişdir. Lakin son məqamda bizə məlum oldu ki, həmin layihədə olan dəyişiklik Padar qəsəbəsinə girişi ləğv olunmuşdur. Yəni bugün həmin problem mövcuddur. Həllini tapmamışdır. Azərəvtoyoldan isə bildirilir ki, keçidlərin və geri dönmələrin inşası layihəyə əsasən həyata keçirilir. Layihə üzrə müəyyən hissələr nəzərdə tutulur. Yeraltı keçidlərdir, insanlar üçün yeraltı keçiddir, heyvan keçidləridir, su keçidləridir və geri dönmə hissələrdir. Və layihə üzrə harada nəzərdə tutulubsa, o hissələrdə həmin keçidlər, geri dönmə hissələr inşa olunur. İnsanlar yəni biraz məsafə qət edərək, daha təhlükəli şəkildə yol qovşaqlarından istifadə edərək, geri dönmə hissələrdən istifadə edərək geri dönüb və yaxud da digər kəndə keçə bilərlər. Qəsəbə sakinləri magistralda yol ayrıcının olmamasının onların təsərrüfat işlərinə də mənfi təsir etdiyini bildirirlər. Elmir Həsənov, Mirəl Əkbər Hüseynov, Hacı Qabul. Sonda isə bir idman xəbərini diqqətinizə çatdırıram. Powerliftingçiləri qarşıdan mötəbər yarış gözləyir. İndi idmançılar həmin yarışdan uğurla qayıtmaq barədə